Salam uşaqlar. Bu gün 1-ci sinif, sınaq 16 üzrə informatika suallarının izahını sizə mən Dost Akademinin Təlim və Tədris Mərkəzinin informatika müəlliməsi Şükürova Mətan izah edəcəm. Başlayaq sualdan. Hansı həndəsi fiqur verilən əlamətlərə uyğun gəlmir? Bizə verilən əlamətlər dördbucaqlıdır və mavi rəngdədir. Mənə dördbucaqlıdır və mavi rəngdə olan əlamətlərə uyğun gələn fiqurlar A və, və C variantında göstərilib. Lakin B variantında olan fiqur narıncı rənglidir dörd bucaqlıdır lakin narıncı rəngdə olduğuna görə bizə verilən bu əlamətlərə uyğun gəlmir. Yəni 1-də B. 2-ci sual. Şəklinə baxın, əvvəl nə idi, sonra nə olacaq? Baxıram ki, məndə verilən şəkil yumurta idi. Yumurta daha sonra nə olacaq? Çörək olmayacaq, kəpənək olmayacaq. Təbrik olacaq qayağağ. 2-də B bəndi. 3-cü sual. Hadisənin ardıcıllığının nəticəsini yazın. Saman S-nin üstündən xətt çəkilib O və S-dan sonra z hərfi olacaq s-dan üstünə xətt çəksəm və yerinə z yəsasam olacaq zaman. Yəni üçdə a 4-cü sual. Sırayla həll edin, cavabı yazın. 5^4 - 2^3 - 1. Burada hər hansı bir mötərizə yoxdur, vurma, bölmə yoxdur. Toplam və çıxma əməlləridir, bunları da ardıcıl yerinə yetirirəm. 5^4 = 9, -2^3 = 10, 10 - 1 = 9. Yəni 4-də A bəndidir. 5-ci sual. Ədədləri çoxdan azalana doğru sıralayın. Çoxdan azalana doğru, yəni böyükdən kiçiyə doğru. Böyük 10, daha sonra 8, 6, 5, 3 və 2. Mən ədədləri çoxdan aza doğru sıraladım. 5də B. 6-cı sual. Verilmiş əşyaya əks əlamətləşdirici hansıdır? Baxıram ki, mənə verilən əşya lələkdir. Lələk də yumuşaq olur və yüngül olur. Ona da əks əlamət olacaq ağır olan bir şey, çünki bu yüngüldür. Ona ağır olan bir şey olacaq, bu çəki daşı. Yəni B bəndidir. 6-da B. 7-ci sual. Verilmiş əlamətlərdən hansı doğrudur? Qoruram ki məna mavi rəngdə şar verilib və yumrudur. Şar yumru deyil. Bu doğru deyil. Şar mavi deyil. Bu da yanlışdır çünki şar mavidir. Şar kvadrat deyil. Aha, bu doğru məlumatdır çünki doğrudan da şar kvadrat deyil. 7-də C bəndidir. 8-ci sual yalan mühakimə hansıdır? Yalan mühakimə deyəndə yəni doğru olmayan bir mühakiməni götürəcəksiniz ki, o da B variantındadır. Çünki yazda yarpaqlar tökülür, düzgün deyil çünki yazda xsinə qar paqlar açır, çiçəklənən ağaclar. Yəni yapaqlana tökülməyə payız fəslinə aiddir. Yəni bu mühakimə yalandır. A və C desə mühakimə doğrudur. Çünki A yerin pəkidir, qışda da qar yağır. A və C düz, B variantı yalan hakimədir. 8B. 9-cu sual. Doğru mühakimə hansıdır? Məfhum ki, mənə doğru olan məhəkkim olacaq C bəndidir. Qışda qar yağır. Doğrudan da qış fəslində qar yağır. Yəni bu doğrudur. A və B isə doğru deyil. Çünki çay soyuqdur, buz istidir. Bu əksdə olmalı idi. Çay isitilir, buz soyuq. Yayda yarpaqlar tökülür. Dedik ki, yayda yarpaqlar əksinə açır, çoxalır, payızda tökülür. Yəni bu da yalan hakimə idi. Məndən doğru olanı soruşduğuna görə 9-da olur C. 10-cu sual. Verilmiş ədədlərdən cüt olanları seçin. Uşaqlara cüt ədədlər hansılar idi? 2, 4, 6, 8 və 0, yəni sonu bu ədədlərlə bitənlər cüt ədədlər idi. Məndə də bu verilənlərdən cütləri seçsəm, olacaq 4 və 6. 1, 3, 7 tək ədədlərdir. Mənə isə cüt olanları seçdir deyə cavab olur 4, 6 olan, yəni C bəndi. Onda C. Ümid edirəm uşaqlar bu gün bütün sualların izahı sizə aydın oldu. Gələcək sınaqlarda görüşərik. Hələlik.